Azərbaycan, Ermənistan, Rusiya başnazirlərinin müavinlər səviyyəsində işçi qrupunun iclaslarında Zəngəzur dəhlizi ilə bağlı çox ciddi addımlar atılır. Bu barədə Prezident İlham Əliyev Naxçıvanın səfər zamanı Azərbaycan televiziyasına müsahibəsində deyib. Dövlət başçısı bildirib ki, Ermənistanın bütün dəmir yolları Rusiya dəmir yollarına məxsusdur. Ona görə məsələ daha çox Rusiya tərəfi ilə müzakirə edilir. Mən təsadüfən Ordubad dəmir yolu stansiyası ilə tanışlığa gəlməmişəm. Çünki bunun da çox böyük mənası var, rəmzi mənası var. Bu yaxınlarda buradan haradasa 50-60 kilometr uzaqlıqda yerləşən Mincivan qəsəbəsinin dağılmış, ermənilər tərəfindən dağılmış dəmir yolu stansiyasında baxış keçirdim. Orada dəmir yolu mövcud deyil. Mənfur düşmən bütün deməli dəmir yolun infrastrukturunu dağıdıbdır, talan edibdir. Və orada bir mərkəz olacaq, burada bir mərkəz olacaq və Zəngilanı Naxçıvanla ayıran cəmi 40 kilometrlik Zəngəzur dəhlizidir, hansı ki açılmalıdır və açılacaqdır. Və bildiyiniz kimi 10 noyabr birgə bəyanatda bu təsbit edilib. Ondan sonra fəaliyyət göstərən Azərbaycan, Ermənistan, Rusiya baş nazirlərinin müavinləri səviyyəsində keçirilmiş işçi qrup iclaslarında da artıq bu məsələ ilə bağlı çox ciddi addımlar atılır. Və əminliklə deyə bilərəm ki, dəmir yolu, dəhlizi açılacaqdır. Heç kimdə bu haqda şübhə olmasın. Və əlbəttə ki, Azərbaycan öz üzərinə düşən vəzifələri icra edəcək. Bildiyiniz kimi, Horadiz-Ağbənd dəmir yolunun təməl daşını mən qoydum. Burada çatışmayan 15-16 kilometrlik hissə inşa ediləcəkdir. Ordubaddan Ermənistan sərhədinə qədər və Naxçıvan dəmir yolu fəaliyyət göstərir. İndi həm sərnişinlər, həm yük daşımalar həyata keçirilir. Yəni, Azərbaycan ərazisində Horadiz-Ağbənd dəmir yolu tikiləndən sonra bütün infrastruktur yaradılacaqdır. O ki, qaldı Ermənistan ərazisində olan hissəyə, bildiyiniz kimi Ermənistan dəmir yolları anlayışı yoxdur. Rusiya dəmir yolları bütün Ermənistan dəmir yollarına sahibdir. Ona, deməli, məxsusdur Ermənistan dəmir yolları. Ona görə biz bu məsələni daha çox Rusiya tərəfi ilə müzakirə edirik. Və Şərqi Zəngəzur bölgəsində yerləşən Zəngilanı bizim qədim torpağımız olan Qərbi Zəngəzurla və ondan sonra Ordubad vasitəsilə, Naxçıvanla və Türkiyə ilə birləşdirmək bizim növbəti tarixi nailiyyətimiz olacaqdır. Və əminəm ki, bu olacaqdır. Məndə heç bir şübhə yoxdur. Və bir də demək istəyirəm ki, Azərbaycan öz üzərinə düşən vəzifələri icra edəcək və əlindən gələni edəcək ki, bu layihənin həyata keçirilməsində heç bir problem olmasın.